Məlum olduğu kimi 2040-cı ilədə Bakı şəhərinin inkişafına dair baş plan təsdiqlənib. Şəhərin inkişafı üçün 14 il ərzində 93,6 milyard vəsaitin xərclənməsi nəzərdə tutulur. Bu da hər il təxminən 6 milyard vəsait deməkdir. 2024-cü il üçün Azərbaycanın dövlət büdcəsinin həcmi isə 36 milyard 753 milyon manatdır. Düzdür, şəhərin inkişafı üçün nəzərdə tutulan vəsaitin yalnız 60 milyard manatının dövlət vəsaitləri hesabına qarşılanacağı bildirilir. Amma 2-ci Qarabağ savaşından sonra Azərbaycan işğaldan azad edilən torpaqların bərpası prosesini də aparır və hər il bu istiqamətdə təxminən 5 milyard vəsait xərcləyir. Qarabağ plus Bakı bərabərdir 11 milyard manat. Bakının inkişafı üçün milyardlarla vəsaitin xərclənməsi regionlardakı iqtisadi sosial problemləri daha da dərinləşdirəcək. Belə təəssürat yaranır ki, Azərbaycan təkcə Bakıdan ibarətdir. Digər regionlar tamamilə unudulub. Əgər bu illər ərzində Bakının nəqliyyat, infrastruktur problemləri həll edilməyibsə, bundan sonra xərclənən vəsaitlər də bu problemləri həll edə bilməyəcək. Əksinə, ciddi korrupsiya əməliyyatlarına şərait yarada bilər. Bəllidir ki, rayonlarda işsizlik səfalət hökm sürür. Rayonların əhalisi Bakı və Abşerona sürətlə axın edib. Rayonların əksəriyyətində tamamilə boşalan kəndlərin sayı da az deyil. Bircə yol var. Bölgələrdə həyat tərzini, infrastrukturu, sosial infrastrukturu, mühəndisi infrastrukturu lazımı səviyyəyə qaldırmaq. Bugün hər bir hansı rayonda yaşayan insanlar, əgər onun işığı, qazı, suyu vaxtı-vaxtında təmin olunursa, məktəbi varsa, yaxınlıqda ali tədris ocağı varsa, mədəni həyatını təmin edən obyektlər varsa, səhiyyə nöqtəyi nəzərindən hər şey qaydadır. O başı xarabdır, çıxsın gəlsin Bakıya. Şəhərin inkişafı üçün nəzərdə tutulan vəsaitin 33,1 milyard manatı isə özəl sektorun payına düşəcək. Elə ən düşündürücü və narahat edici məqamlardan biri də budur. Azərbaycanda himayə olunan sahibkarlar istisna olmaqla, digər sahibkarların durumu göz qabağındadır. Düşündürücü məqam budur. 33,1 milyard vəsaitin bircə manatının belə sahibkarların çiyinlərinə yüklənməməsi üçün hansı tədbirlər görüləcək? Ümumiyyətlə, buna necə və hansı formada zəmanət verilə bilər? Sahibkarlardan əlavə vəsaitlərin tələb olunmayacağına necə zəmanət vermək olar? Bugünə qədər yerli sahibkarlar müxtəlif qurumlar tərəfindən onlardan mütəmadi olaraq əlavə və qanunsuz vəsaitlərin tələb olunduğunu bildirirlər. Düzdür, bir çox sahibkarlar üçün heç bir fərqi yoxdur. Onlar pul qoxusu hiss edən kimi Bakını parçalamağa da hazırdılar. Dövlət sifarişləri hesabına həyata keçirdikləri bərbad layihələr şəhərin və əhalinin gələcəyini ciddi təhlükəyə atır. Bəlkə də onlar öz günahlarını və cinayətlərini bilirlər, ona görə də istənilən qanunsuz vəsaiti verməkdə çətinlik çəkmirlər. Hədsiz dərəcədə yüklənən Bakı hazırda reanimasyon durumdadır. Saysız, hesabsız və keyfiyyətsiz binalar, bərbad kanalizasiya xətləri, işıq, su, nəqliyyat problemləri paytaxt Bakını tamamilə iflic edib. Bakı düzələn deyil. Əksinə, paytaxtdakı təhsil müəssisələrini bir çox dövlət qurumlarını kənar ərazilərə, digər rayonlara köçürmək lazımdır. Məsələ ilə bağlı yerli media açıqlama verən iqtisadçı ekspert Natiq Cəfərli bildirib ki, Azərbaycan hökuməti ciddi şəkildə xaricdən borclanacaq ya da özəl sektor üçün çox gözəl şərait yaradılmalıdır. İnvestisiya mühitinin yaxşılaşdırılmasına isə ciddi ehtiyac var. Bir sıra mütəxəssislər hesab edirlər ki, Bakı şəhərinin inkişafı üçün nəzərdə tutulan işlərin görülməsi üçün daha böyük vəsaitlər tələb olunacaq və bu vəsaitlər dövlət büdcəsi üçün ağır yükə çevriləcək. Eyni zamanda özəl sektorda inkişafı da zəiflədəcək. Samir Feyruzov, Post TV.